Hər vaxtınız xeyir Alidə. İzmirdə Efes 2022 regionun və son zamanların ən geniş miqyaslı hərbi təlimlərindən biri davam edir. Bu təlimlərin miqyası haqqında məlumat vermək üçün təkcə bir faktı qeyd etmək kifayətdir ki, bu təlimlərdə 10 minə yaxın hərbi və mülki personal iştirak edir. 37 ölkə müşahidəçi və hərbi qulluqçular səviyyəsində bu təlimlərə qatılır. Onların arasında Azərbaycan da var. Qeyd etmək istərdim ki, Azərbaycan Alahiddə Ümumqoşun ordu və hərbi dəniz qüvvələrinin hərbi qulluqçuları ilə bu təlimlərdə iştirak edir və təlimlərin ən fəal, ən samballı səviyyədə təmsil edilən iştirakçılarından biridir. Təlimlərin məqsədi haqqında bir qədər əvvəl briefing təşkil olundu və Türkiyənin Müdafiə Nazirliyinin nümayəndələri məlumat verdilər. İştirakçı ölkələrin birlikdə və müştərək hərəkat zamanı bir çox qüvvələrinin koordinasiya şəklində əməkdaşlıq şəklində fəaliyyəti və imkan və qabiliyyətlərinin inkişaf etdirilməsi, təkmilləşdirilməsi məsələləri məqsəd kimi müəyyən edilib. Artıq tədbirlər bir aydır davam edir. Demək olar ki, mayın 9-undan başlayıb bir aya yaxındır davam edir. İki mərhələdə qeyd etdiyim kimi regionun ən böyük tədbirlərindən, ən böyük geniş miqyaslı hərbi təlimləri kimi qiymətləndirilir hərbi ekspertlər tərəfindən. Bu gün və sabah bu təlimlərin mətbuata açıq günüdür. Yüksək rütbəli müşahidəçi günüdür və Azərbaycan televiziyası da yerli və xarici media nümayəndələrinin tərkibində təlimləri izləyir. Qeyd edim ki, Azərbaycanın Müdafiə Nazirinin təlimlərin bugünkü hissəsini izləməsi nəzərdə tutulur. Təlimlər çərçivəsində Türkiyənin hərbi sənayesinin uğurlarını əks etdirən sərgi də təşkil edilib. Həmin sərgidə də Azərbaycan Müdafiə Naziri ziyarət edəcək və ölkəmiz üçün maraq kəsb edən silahlarla, silah növləri ilə tanışlıq olacaq. Biz iki gün ərzində bu sərgi ilə bağlı və bu hərbi təlimlərlə bağlı tədbirləri izləyəcəyik və tamaşaçılarımızı məlumatlandırmağa davam edəcəyik. Söz yenidən sizdədir Alidə.